Hello children. Hello teacher. Esman başlayaq. Xoşbəxt. Gəmgin. Qəzəbli. Düz ağlı qızım. Xəstə. Düzdür. Utancaq. Əhsən mən balama. Fatiməm xoşbəxt. Gəmgin. Qəzəbli. Xəstə. Utancaq. Əhsən. Zəhram xoşbəxt. Qəzəbli. Ay sağlıqlı qızım, qəmgin, kədərli, keyfsiz. Səd. İl xəstədir, səd, eləmi? Xəstə. Dözür. Utancaq? Utancaq? Şay. Yaxşı. Əsmər, xoşbəxt. Happy. Qəmgin. Qəzəbli. Xəstə. Ay sağ ol, düzdür, düz. İl bir də sik, düz ağlı qızım. Utancaq. Aha, ürəklə. Şay, bəli, şay, düz deyirsən. Urfanım, düz durun, kənandan cərgədəsiz. Çəkilirsiniz, hamı sizə baxır, gözəl bağlarım. Urfan, xoşbəxt. Qəmgin. Qəzəbli. Ay sağ ol, düz ağlı balam. Xəstə. Yaxşı, utancaq. Yorğun. Sən demə, Kənan o özü bilir. Utancaq nədir? Şay. Eləmi? Bir də başlayımı sənin başdan. Xoşbəxt. Qəmgin. Qəzəbli. Xəstə. Utancaq. Yorğun. Düzdür. Kənan başlayaq. Xoşbəxt. Kədərli. Qəmgin. Qəzəbli. Düzdür. Aysu, yaxın gəl, gözəl balam. Xoşbəxt. İl xəstədir, bilirsən də bunu. Bəs utancaq nədir, Kənanım? Şay. Yorğun nədir, Kənan? Tayət, uşaqlar, tayət. Yaxşı, Aysu, qızım, xoşbəxt. Qəmgin, kədərli, kefsi. Düzdür. Nurum, irəli gəl, mənim gözəl balam. Yaxşı, dur, gələk oradaca. Başlayaq sual cavaba. Xoşbəxt. Qəmgin. Qəzəbli. Özü hamısını bilir, siz heç nə deməyin. Xəstə. İyum, bir də sik. Utancaq. Şay. Əssən balama. Həyəcanlı. Excited. Yaxşı, yorğun. Tired. Qorxmuş. Qorxmuş. Scared. Scared. Acıqlı, hirsli. Acıqlı, mad. Mad qəzəblidir. Acıqlı nədir bə? Acıqlı, mad. Əhsən balama, növbəs əsəbidir, əngri də acıqlı, hirslidir. Are you happy? Sən xoşbəxtsən? Yes, I am happy. How are you? Necəsən? I am fine, thank you. Çox sağ olun, gözəl ballarım. Thank you very much.